Qardaşlar soruşur ki, heyzli qadınla əlaqədə olmağın kəffarəsi varmı? Heyzli qadınla əlaqədə olmağın kəffarəsi nədir? Yəni, tövbə etmək lazımdır, istiğfar etmək lazımdır, yoxsa hər hansı bir kəffarəsi varmı? Və bu barədə yəni cavab odur ki, alimlərin bir neçə görüşü var. Görüşlərdən biri odur ki, bir qrup alimlər deyiblər ki, bunun heç bir mütləq olaraq kəffarəsi yoxdur, yalnız istiğfar və tövbə etməkdir. Yəni, bir qrup alimlər deyiblər ki, bunun kəffarəsi yalnız istiğfar, yəni əstəğfirullah edib tövbə etməkdir. Və bunu deyənlərdən olub, yəni böyük tabinlər bunu, böyük tabinlərdən rivayət olunub, İbrahim Nəxəy, Rahimullahdan rivayət olunub bu söz, yəni bu rəy. Və həmsinin İmam Zuhridən rivayət olunub, həmsin İmam Şaibi Rahimahullah bu görüşü deyənlərdən idi. Həmsinin Abdullah ibn Mübarək Rahimahullah bu görüşü daha üstün sayıb. Yəni, o da bunu deyənlərdən olub. Həmsin Həmməd ibn Əbul Süleyman Rahimahullah, həmsin Rabi'ə, həmsinin Sufyan Əth-Thawri Rahimahullah bu görüşü deyib. Həmsin Said ibn Cübeyr və s. böyük tabinlərdən. Həmsinin Əbu Hənifə məzhəb alimlərindən olan və İmam Məlik və İmam Şaifi Rahimahullah bu görüşü deyənlərdən olub və bu görüş İmam Şafinin məzhəbinə daha etimad və daha məşhur olan görüş idi. Və həmçinin İmam Əhməd Rahimahullah bir görüşündə, yəni ondan bu haqda iki görüş varid olub, bir görüşündə İmam Əhməd Rahimahullah buyurur ki, heç bir kəffarə yoxdur, kəffarə yalnız əstəğfirullah və tövbə etməkdir. Və Əbu Bakr Rahimahullah İmam Əhmədin bu görüşünü daha üstün sayıb və həmçinin İmam Nəvavi Rahimahullah İmam Əhmədin bu görüşünü daha üstün sayıb və bu, zahiri məzhəbinin rəyidir. Yəni, birinci görüş xülasə odur ki, heç bir kəffarə yoxdur, kəffarə yalnız tövbə edib istiğfar etməkdir. Və ikinci görüş odur ki, yəni bir qrup alimlər deyiblər ki, kəffarəsi var və bunun kəffarəsi bir dinar və ya yarım dinar miqdarında sədəqə verməkdir. Yəni, insan özü seçim edir. Ya bir dinar və ya yarım dinar sədəqə verir. Və bu, rəvayət olunub İbn Abbasdan, Rahimahullahdan, radiyallahu anhudan rəvayət olunub, yəni bu qovl, bu rəy İbn Abbasdan varid olub. Həmçin İmam Əhməd Rahimahullah bir rəyində, yəni bu rəy məşhurdur İmam Əhməddən ki, kəffarəsi var bir dinar və ya yarım dinardır. Və həmçinin tabinlərdən İmam Əvzəy Rahimahullah bu görüşdə olub. Yəni, böyük tabinlərdən də olub. Həmçin İmam Qatədə Rahimahullah bu görüşdə bu görüşü daha üstün sayıb. Və həmçin müasir alimlərdən İbn Hüseymin Rahimahullah bu görüşü üstün görüb. Yəni, bunu tərcih edib. Və həmçinin Ləcnə Daimə bu fətvanı verib ki, bir dinar və ya yarım dinar, nısf dinar, yarım dinar miqdarında sədəqə verir. Və bu, alimlər arasında görüşdü. Allahu ələm, Allah daha doğrusunu bilir, lakin mənə gəlib çatana görə bu görüşlərdən ən etibarlı görüş odur ki, kəffarə vermək vacibdir. Kəffarə vermək vacibdir. Yəni, kim heyzli vaxtı qadına yaxınlaşarsa, artıq kəffarə verilir. Yəni, bu ikinci görüş daha etibarlıdır. Bir dinar və ya yarım dinar seçimi öz edir. Bunun civarı, yəni ya bir dinar sədəqə verir, ya yarım dinar. Bunun arasında, bu ikisinin arasında seçim edir. Yəni, bəzi alimlər fərqləndiriblər. Yəni, əgər qanın əvvəl gələn vaxtı olarsa və axır gələn vaxtı, yəni bunun arasında fərq qoyublar. Lakin səhih odur ki, bunun arasında heç bir fərq yoxdur və həmçinin bəzi alimlər, yəni qırmızı qanla sarı qanın arasında fərq qoyublar, yəni hansı vaxta əlaqədə olarsa. Yəni, bunlar hamısı, yəni, ehtimad olunan görüş deyil. Yəni, kimsə alimlərdən, kimsə bu rəyləri eşitsə, yəni, bilsin ki, bunlar, yəni, səhih odur ki, bu rəylər ehtimad olunan deyil. Fərqi yoxdur. İstər sarı qan gələn vaxtı, istər qırmızı qan, istər əvvəl vaxtında, istər axır vaxtında, heyz vaxtı qadınla əlaqədə olmağın kəffarəsi var, kəffarə vermək vacibdir. Səhih etibar olunan görüş odur ki, daha üstün, racih odur ki, bir dinar və ya yarım dinar sədəqə verir. Və bu, yəni kimsə soruşsa ki, yəni bu bir dinar, yəni bizim pula çevirəndə nə qədər edir? Və ya yarım dinar, yəni bizim pula çevirəndə təxminən, yəni ehtimal olunur, yəni təxminən, yəni artıqlaması ilə hesablayanda bir dinar edir 150
manat. 1 dinar edir 150 manat. Yəni 150 manata qədər, yəni artıqlaması ilə, yəni 130-150 manat arasındadır inşallah. Lakin 150 manat daha yəni heç bir şək şübhə qalmır inşallah. Yəni artıqlaması ilədir. Kimsə 150 manat verərsə artıq kəffarə kəffarəsini ödəmiş olar inşallah. Yəni 1 dinar bu məbləğdədir. Və həmçinin qeyd edim ki, kim heyzli qadın heyzi qurtarandan sonra təmizlənməmiş əlaqədə olarsa, yəni heyz qurtarıb, heç bir heyz yoxdur, lakin təmizlənməyib. Yəni qüsl almayıb. Qüsl almamış əlaqədə olarsa, bunun heç bir kəffarəsi yoxdur, lakin səhih rəyə görə bu haramdır. Səhih, yəni bu da alim arasında ixtilafdır. Səhih etibarlı görüş odur ki, daha racih odur ki, bu haramdır, lakin bunun heç bir kəffarəsi yoxdur. Allah təbaraka və təala istəyirəm ki, eşidənlər üçün faydalı etsin. Təbii ki, yəni bunlar yəni görüşlərdir. Alimlərin bir neçə görüşləri var və hər görüşün özünün dəlilləri, əsasları var. Lakin dəlilləri, əsasları qeyd etmədim, xülasəni danışdım və üstün olan görüşü, yəni mənə gəlib çatana görə daha üstün görüşü qeyd etdim və Allahdan istəyirəm ki, faydalı etsin. Və sallallahu alə nəbinə Muhammed və alə alihi və sahbihi əcməin.